Gəncədə dəfələrlə məhkum olunmuş Ramoş ləqəbli kriminal aləmin üzvü saxlanılıb. Polis əməkdaşları həmin şəxsin üzərindən oğlu silah və sursat aşkarlayıblar. Artıq saxlanılan şəxsin digər kriminal əlaqələri də polislərə məlumdur və bu istiqamətdə əməliyyat tədbirləri aparılır. Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşları daxil olan məlumat əsasında əməliyyat keçiriblər. Nəticədə Gəncə şəhər sakini əvvəllər dəfələrlə məhkum olunmuş 38 yaşlı Bəhrəm Səmədov saxlanılıb. Baş Polis İdarəsində Ramoş ləqəbli şəxsin üzərində axtarış aparılan zaman bir ədəd Makarov tipli tapan və həmin silaha məxsus 5 ədəd güllə sandıqçası ilə birlikdə aşkar olunaraq götürülüb. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsi İstintaq və Təhqiqat İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Bəhram Səmədovun ətrafında aparılan axtarış tədbirləri nəticəsində kriminal aləmin digər bir üzvü də saxlanılıb. Şaşa ləqəbli 35 yaşlı Sabir Şabanov da soyuq silah ələ keçib. Hazırda Bəhrəm Səmədovun odlu silahı haradan və hansı məqsədlər üçün əldə etməsi, eləcə də digər kriminal əlaqələrinin müəyyən edilməsi istiqamətində araşdırmalar davam etdirilir. 1982-ci il təvəllüdlü Gəncə şəhər sakini Səmədov Bəhrəm Səmədovunun qanunsuz olaraq üzərində odlu silah və döyüş sursatı əldə edib gəzdirməsi barədə daxil olmuş əməliyyat məlumatı əsasında Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşlarının keçirmiş olduğu əməliyyat axtarış tədbirləri nəticəsində Bəhrəm Səmədov Gəncə şəhərində müəyyən edilərək Gəncə şəhər Baş Polis İdarəsinə gətirilmiş. 60 saniyə səbəbə bundan. Bayram günü belə bir uşağın qırağında tam patladı. Bir yenə yani belə atdığında da su ilə gəlir. Başqa bir şey istifadə eləmişdir. Heç bir şey. Yenə belə geodur. Gəlir.